Kanala abone olmayı ve bildirimler açmayı unutma. Allah bunu bu akrobatika. Sənə akrobatika dərsi verən müəllimin tabanına. Psycho donuf qaldı yerində. Bir dənə blueprint yeri bilirəm. Hansı adı nədir? Knight nə bilim nə? Strobe Knight. Bilmə. Ondan qabaq gəlin biz bir dənə oraya gedək, bura yaxındır. Ən yaxın mən dediyimdir bu dəqiqə gəl. Bax mən qoyduğum nöqtəyə. Bir dəqiqə. Sən nöqtə qoy. 105 metrdir. Səndəki 114, məndəki daha yaxındır, gəl bura. Drop. Drop yox, dropun altındakı. Dropun altında blueprint var. Ha, gedə işinə. O şeydə Tobias'ın olduğu məhlə. Tobias'ın məhləsi. Babaş. Gəlirəm. Dostum, mən götürmüşəm, siz götürün, gəlib. Gəldim. Bu arada babaş bura gəl, sənin üçün burada başqa bir blueprint də var. Oo, okey. Bayaq septim, sənə göstərdiyim. Mario. Bir özən nələr göstərirsə, siz? Mario yox. O, köy zadın başında var, ya. Haa. Mən burada nə görürəm? Nə görürəm, nə görürəm? Allah, yıxıldım! Lan oldu çox kimi. Və burada zombilər mənim ətrafımda yığıldı. Harada sizsiz? Babaş, tunelə girin, tunelə. Tunelə gir. Tunel zaten nədir, bura? Girdim, girdim, hə. Allah. Bura gəl, buradadır. Ne gördün? Arda ne? Üstü öldürdü. Oo, Toxic Reaper. İçinde blueprint var. Ay yaşa. Toxic Reaper. Tapkan amma. O da şeydi. Adı neydi? Kızılı blueprintti. Allah, hə, düzəldə bilirəm. Plus 500 verir. Amıx, 500. Prosta gedək alternativ blueprintlərə baxaq sonra. Özlə, Dark Cycle'ı şey eləyə bilirsən. Ondan, Toxic Ripple'dan. Bak kimdi, Cycle, Allah uzun bu oradan geldi bura. Ne dili de danışırsın? Kimse okladım da bilmirəm. Gəlin getdi ikinciye. Allah burada maşın var, gəl maşını açaq. O zaman bir daha geldi. Gəlin, mən qoruyum, maşını açaq burada. Allah ne rahat uzandı. Baş müəllim. Açtım. Ağır, oh, başla. Dark Cycle. Düzeldirdim. Ne? Dark Cycle? Baba, sende bundan var ya. Gözde bir bakım görüm. Bundan, ayağımın altına bak. Ben nasıl bir şey verdi. Benim lazımdı. Ne baba döydü ya bunu? Ninja kimi, əsil. Biri qaçdı zərbədən falan, o birisi vurdu. Gəlin, indi bir dənə mənim getdiyim yerə gedək, mən qoyduğum yerə. Gəlin arxamca. Mənəcə zor öldürür bu. Gözdə sən ona hələ istifadə eləmə, onu şey eləyə biz. Hə, elədim. Yox, özür elə də, hə, zor. Modify eləyərik. Boğa da eləmədim. Özü elədim. Allah, Troy var ya, Troy kinosu, onu oradakı şeylər oxşuyur, silahlara. Hə. Allah, uspet eləyib hələ götümdən də dişləyirləri. Hə, hətə, yolda qaça qaça, nə çıxdıq plan varlar var. Məndə oyun kəniz donur, it kimi. Məndə nəsə FPS aşağı düşdü, bilmirəm çəkilişimi vurdum deyə. Allah, meyitlər nəsəl qəlcüblər. Domino kimi. Allah, burada paraşok var evin içində. Yadıma çıxdı ki, evdə paraşok yoxdur. Gəlin aşağı, aşağıdadır. Hə, şeydə. Ofisin içində.
Bu obşim ofisin içində bir yerdədi, yadım bilmirəm ardadı amma. Hə, bu tane burada. Bilirəm. Strobe Knight. Hə, bu nə epox yiyir? Möhtəşəm bir şeydi o da. Aydadı. Machete'ye koydum Strobe Knight'ı, görək nə olur. Atamayacağım. Aha, girdi buradaki yerə, burada bizi döyəcəklər. Buranın üzü qalxdı, zola siz. Baxma, aşağıdadır. Babaş gel bura. Gel. Bak burada. Ay ben de deyirəm niye kendisi kimi o yüzbüz kaçıram. Benim ipim var aç ki. Neyin var? İpim. Babaşa bir yol göster. Ay babaş gel bura. Arka buzda mı var? Bak ya kalet edirken ben öldüreceğim. Heh, buradan düz gir bura binanın içine. Oradan girelim işte. Ha gel düz gir. Hamuzda yanan. Götür buradakine. Oo. Ama göstermiyorum. Nerede ki bu? Burada blueprint. Blueprint. Oo bu ne yer? Çok möhteşem bir şey yer. Gir. Görürsün. Çok mayet ne dolu. İndi apar bizi şeyə, Melod. Troll quest'ə, uşağın yanına. Ya bir şey deyim. Bu əlimə verdi zey mənim bu şey troll silahını. Ay bu öldürmür axı, ye bir zombi zombi. Amma creeper elə. Eləmir. Eləmişəm, yenə də öldürmür axı. Ola bilməz. Damage nə qədəmdir səndə? Zəif. Damage nə qədəmdir? Damage. Əz, damage adam baxsın, girəm. İ. Dark Cycle. Damage 1044. Bəlkə şeyin qutarıb. Adı neydi? Yox da o qədər də yox am. Yox. Doludur, fulldur. Rəbi ola bilər də. Niyə ki? Psycho apar bizi şeyə. Troya. Ey, troll questinə. Bir dəqiqə mən şeyim artıb, levelim artıb. Prosto istifadə edəmirəm. Purchase. Ha elədim. Deməli o şeydədir. Deyəsən koyduğum waypoint dedi. Of, dismantle eləyək bunu. Ha öldürdü indi. Problem neymiş? Kimdir mən o? Mən loxam. Bu iş? Ala. Mən nəsə vurdu. Hə? Aha, nəmələrin də əllədik bu zombinin. Şık şık buydu buydu. Aha, buradasınız siz. Binanın başında. Ana, siz orada. Ay, vurursanız. Mən də elə bilirəm ki, biz sizi. Psycho getdiniz. Mən çatıram bir şey. Ha. Ala. Adamın yadından çıxdı şey necə vururlar Greg Hook'u. Özümü Spider-Man hiss eləyirəm bir anlıq. Ha ipdən ha. Mən iplə dalbadal 4 dəfə ata bilirəm. Ay səni var. Ay bizi kasır. O şeydə. Level'landı. Ya ben de el atıram. Ay beni kasıp. Ay sağ ol. Bu arada bir sen de babaş ben legend level oldum. Oo gagam vahşi. Ala öldüm kaldırın beni ala. Aha seviyesi yüksek öldü. Ala gözüme niye düştüm ki? Boşa düşmedim bu ilk başına yüksün mü? Girdim lök basan girdim hepsine. Buralardan gelirim kardeşim. Gidip ola soktan. Spiderman. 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 Spiderman.
Spider-Man. Allah Rus kanallarında gelirdi ya. Dvaj Dvaj'da ne yapıyorsun? Allah hele de yadımda diyor. Arkadan da bir tane geldi mahnı. Ay sağ ol. Siz hansı dersin uşaqlar söz? Allah uşaqlıq, uşaqlıq. 90'cı illerin koza kişileri brat. 90'cı iller, ya ne 90 ya atma ha. 90'cı iller insanları. Ay Psycho hara koymuşsan hara gedek. Dega ben çatmışam yere. İndik alarsız. Ben olan yere gelmişim. Ben de bilirim o an mümkün fırlanır ya Allah aşkına böyle. Murta Spiderman'i oynuyor. Yo ala biz Psycho'nun arkasıyla gedirik. Yok şu an yanında değil. Yine baş parlama. 3 tane adam öldürdüm. Burada drop var. Gel drop'u da götürün. Drop. Spider-Man. Din du du. Du du. Ah. Ölmüştüm. Ölmedin ha sen. Tararara. Babaş gel bura sana Fox göstereyim. Ağla uçak çağırır gözle görey. Babaş gel bura. Hayır huz ağa. Bir de 6 konu o yüzden Spiderman ile geleceğim. İstemir abi. Yolun üstünde değil babaş. Ana yolu ben birini basıp geleceğim. Beni basıp gitme olacak ha. Olmasın. Göster kalkın. Aa ipler var bildiğin şehrin her yerinde. Aparırsan rahat al. Sandık açtım. Nenemin sandığı, nenemin sandığı. Ne çıktı içinden? Septem sen aşağıdaki drop'u götürdün. Yok. Hadi onu götür ben açacağım bunu. Septem aşağıda bir drop'u var şey vardı diye. Yakış gözden. Oh zebra maçete. Yok bende 9-18'lik şey verdi. Uydu belki de bu oyun boyunca ettiğim en cool hareket eladım da. Demek ipten gidersen öldün. Yok ipten gidersen ipi bıraktım. Başka bir ip attım. Uff göydeyken başka bir ip attım lezzet eladım. Uff. Ama ben dalba dal 4 defa eliyorum. Göğe kullanırım boşluğa sonra ip atırım. Ben hayallerimi oynamak mecburiyetinde sizdesiz ha. Bak. Psycho eledim ben elemedim. Murat ben de bilirim gerçekler azı da. Bak niye göre ne olmuş da. Bak ne olmuş. O gözü ölmüş. Ahardasın sen. Ben ahara gidip çıkmışsın buraya gel. Gök şimdi onun yanındayım. Yere. Sen yere silah atmışım. Buraya gel. Yok yok oğlum çatmışmış. Allah sizin rehleriniz oxşardı diye səhv sallam sizi birden. Bende de senin rehlerin oxşardı ondan. Babaş, haradasın, hara kalktın? Bak. Babaşa mən verdiyim daha güclü de. Ya bu yerdeki... Psycho, buna bak. Aa, o yukarıdakini götürür birinci. Psycho, elimdekine bak. İbla, yine pox pox silahlar geldi elime. O bendekinden. Ya sendeki alov vurur. Mendeki alov vurmur da. Mendeki yaralayır. Bleeding. Mendeki hem alov vurur hem elektrik vurur. O zor da. Su Angel Sword da ben ondan istiyorum. Mendekten maraklı şeyler vurur. Prosa demeyeyim o ayıptı. Ha de görüm ara gedirik. Psycho. Yerdekini götür. Birinci babaş. Ana. Yer... Ağdak bu yoksa ne de? Ne renk dalı bu? İndi gel, o tarafta drop var, onu da götür, sonra bak geri. Arkamızdaki kapıyı git. Ay Stammer de gel, drop Stammer, pox yer. Nazdan oynayacak hele bilet. Mən ölüm babaş drop getir de ne öyle. Ala oyun tutar, rene drop'u, yan yadınızda da oyun başlayın. Ha ama oyunun DLC'si var oyundan uzun. The Following, maşını zat sürsen. Kimdi onu alan? Almışıq, ücretsinde gedib. Bırak elin. What the hell? Ben hele değilmemiştik ya. Aa yetimçi hanı be? Bir dakika bunu neyse defa basan nasıl partlayır sonra bomba bulup print verir. Harda? Bu oyuncak var ya. Bu partlayacak birazdan. Partlayacak da yandı niye ağzının içinde dayanmışık biraz? Yakışsız eliyin.
Ayaklı salıydı ha. Ya bana sevleşti. Sevle. Efsanevi daha. Stasis Field Projector. Raft için 8 oktyabr mezlenirsen. Götürem bir abla. Onu diyelim de ama 8 oktyabrda Raft 2 gelir. Davamını çekirik. Adı neydi bunun? Raft 1'i bayladı. Stasis ne bileyim ne projektör sondadı. Raft 1'i bayladı ya ki biz. Raft 1'i kurtardık. Raft 2'nin devamını eləyəcəyik də. Yox, kurtardık. Anasını kurtardık. Kurtardık da mı? Yazdı ki oradan sonra devamı yoxdur. Stasis Field Projector ha. Ha. Psycho. Yetimin yanına apar bizi. Gəl, gəl. Gəl. Gəl babaş, gəl. Bak, indi burada bir tane yetim uşaq var. Bizə task verir. Tapşırıq verəcək. Yev onu eləyəcəyik. Ondan qabaq babanın tapşırıqlarını eləməliyik. Ay blaaat, səni sehirbaz Merlin. Hə, elə. Her zaman babanın tapşırıqlarını yerinə yetirməyə hazıram Murad. Septem, deməli burdan həm qat hamuru alırıq, həm də şeyi. Ya qat hamuru deyəsən başqa misiyadan alırdıq. Uşağın itini axtarmaq üçün gedirik bir yerə. Orada atasını öldürürük. Sonra... Dayı spoiler verirsən da Murad hamısın. Yazıq, yazıq, yazıq. Bir şey daha. Davay da davay. Şey. Anı yok da kı. Götürme yoktu misya. Hayda. Bir dakika. Burada kişi misya vermeldi bize. Vermir. Ay yoksa kişinin yanına kimse göndermeli değil mi bizi? Hayda. Omdan dəqiqləşdir də. Alaca uşaqlar da misiyə vermir. Heç kim bura, heç kim. Bəlkə şeyə bax, adı neydi quest bölməsində. Adı neydi questin? Sibil yadımdan çıxdım. Troll. Böyle bir şey olmalıydı. Yo yo troll değil o. Murat benim katanam var. Angel Swords deyirəm o katanaya koymak. Ver ben koyayım verim sana. Aslında hay gel. Gel dur burada. Orada sana mı ha? Bizde boş yer düzeldi. Ne boş yer ama falan şey. Ama elimizde niye böyle şey deyip geydik kimi? Aramızdan da bildir. Ama yok ya ben de göy sende kırmızı bunu da yaşlı. Tamam. Al. Ver. Ben de 1600 vururdu. O 477 de getireceğim üstüne. O mende 2000'i vurmalıdır mence. Demeli hal-hazırda sizin katanamız 1958'dir. O mende daha çok olacak. At bura. 2194. Demeli. Niye elə de bilmirəm. Ay bula, susadım ola. Bəd əsnəd ola. Babaş, gəl sana maraqlı bir silah verim. Nə maraqlı silah, bura gəlin. Allah kimin nə atxotu var? Buna bax, yo yo yo, əfsanəvi silah verim, sarı. Bax. Bax, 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 attım. Əfram, əfram. Gəlirsiniz? Aha. Hara? Hara düz deyir, maraqlı sual. Ben olan yere. Sen olan yer, ben maraqlı yere oxşuyur. Gələ görək. Ay bile. Ha kaldır mən babaş.
Prikriçeni aktarırdım. Arda sağlam. Hala yerdə yıxıldım, pox oldum heç. İçə görürəm ben. Yerdə. Ha, hiss edirəm sənin toxunuşlarını. Belə mən hiss edirəm hələ ki. Murat öldüm. 6, 5, 4, 3, 2. Səndən gələn köməyin ortasını. Bastım axı. Ölmədi də amma ölmədi. Niyə bilərəm? Bura bizim Psycho burada bir dənə boyda cırıq-cırıq oldu. Gəldim götürüm də nə var bu buyurun. Maşının içində blueprint var. Gördüm. GFT 2.0. Aha. Ora da hələ də zibləşir. Ala yenə. A burada şey var, sandıq var asın bunu. Bu sandıq arxadadır yəni sandıq orada. Özdə bunu açım. Qarı mənim, qarı mənim. Mənimki tapanca yox rəşd. Bir dənə tapanca tap qoyursan. Brat, siz hardasınız? Beyfə zombiyə ölmür təpəsindən bir tapancaya. Aaa, babaş. Öldüm, ha ben öldüm, emeğe babaş. Gəlləm yanınıza gözləyin. Məni qoruyan babaş özü ölür. Məni qorumaq uğrunda öldüm də və fədakarlıq bu öldür. Ala partiyaz, yox partlamadı. Bir də ki, demirəm, təzə zombilər çıxır, təpəsindən güllə ilə vururam, ölmür. Əskər paltarı gəlir. Hə, hardadır blueprint? Maşına içində. Ha, öpürəm. Bir zombi təpəsindən qoyuram, niyə ölmür? O nə deməkdir, ala? Bax, gəbiyam onu bu təpəsindən. Pink. Mən öldüm, işlədim onu. Öl elə. Qırıldı. Ay bacı, məndən uzaq dur da, nədir, mən təzəyəm bu oyunda, çıxın gedin eynə. Təzəyəm prosta premium silahlarla. Çalar sandıq açdım, gedin götürün. Gidən də mənə dişdir, qırmızıdır. Məndə fərqlidir. Lootlar fərqlidir bu oyunda. Babaş hələ indi başa düşürdü onu. Onu demirəm, mən sandığın rəngini soruşurdum. Mighty Katana. Mənə nə çıxdı? Nə katana? Mighty Katana. Mənə çox casual bir silah verdi. Mənə də kof. Allah, sənin təpəndən vurdum, mən niyə ölmür, sessiz. Bu nə pingdir belə? Öləyəm. Oxun belə pingin içinə. Yəni, misiyamız qalmayıb bir dənə, keçib tarağın ona. Brat, yox, maraqlı olacaq. Mən də bir dənə işarə qoydum. Bir dənə silah üçün, amma gedək birinci Psycho-nun qoyduğuna. Psycho uzaqdadır sənki. Tındıqdı mənim önce bu oyuna, kağa. Brat, ən güclü silahların blueprintini götürürük, sonra gedirik o son misiyanı keçməyə. Son misiyasyon silah lazım deyil əslində. Hə, gördün? Mən çatdım. Sən biləm mənə. Haradasan çatdın sən? Mən də buraya baxam. Hə, o ölmür, o ölmür, o ölmür, ona kim edəm. Hansı? Allah bunlar elədir də bu yekələri ölmür nəsə birinci dəfəyə. Bəs mən nə deyirəm bəyə axıdan? Zombi, da o fərqinə də yekə balaca. Var da, birinin ət çəkisi, kütləsi, biri idmançı olub vaxtı ilə, biri də şey, sən kim bilə yiyib içən. Amma idmançıya tapanta var da ölmür. Hə, əti çoxdur, gülləni saxlayır. Matrix atdı o. Əzələləri səhv. Psycho şey qoyduğun nöqtə. Deməli, padvaldan girməliyik səhv eləmirəm. Səhv edək olaqam. Gəl. İnanma qoyum, köldə indi bir dən patlayış olmadı ala. Mən sizi patlaqlarım başlayalım bir ara. Yanma qoyum, yan. Uy bilə, ayda bunlar çoxdurlar ya, bura... Nə oldu? Biri çərək oradan. Gözlə, gözlə bunu açım, gözlə bunu açım, qor məni. Aç gözləyirəm. Kim açıram, m***** çox əkildi orada. Bad words, bad words olmaz babaş məndə. Bu
bıçak tapdım ama. Buna bak ya. Uğraşa bak. Öyle. Öyle. Ala eleleri var ki bir gülü ölmür de. Çəki, bədən çəkisi çoxdur deyə. Bilmirəm niyə. Atıram. Yəni bunlar bir mən yeyirlər, yoxsa sən yeyirlər? Psychonu yeyirlər. Ha, kim içsə də xoş. Ala zındır, bliyat. Sənin yandırdım da o neyse. Sən kırıldı. Sən ala, ala. Ana. Bin 500'lük şey verdim bana. Evvel ki yanıp yanıp ölmürler axı. Hemşe yanıp ölmür. Üçüncü kon diye bunu yandırıram. Ha, ardan giririk, Murat. Axtarıram. Ay siz nasıl, yanık zombilersiniz böyle. Kimi təcavüz edirlər zombilər? Bilmirəm, siz tapın mən medkit düzəldim özümə, medkitlərdən. Hayda, şey tapmadım. Gəlirəm yanına. Qat hamur, şimdi deyirsən zat eləmək lazımdır. Vah, öpürəm bura. Bir dakika, sıklarımı sen artırdın? Haa. Öpürəm. Biz üçümüz de xeritədən yerdi görsən ya, ama ben sana hiçbir şey görmürüm. Ha, hala gördüm. Ala zombin biri breakdan sonuyor. Ala ona bak. Ana. Gözdü. Ala birbirine dalaşırlar. Aa. Aa ben uçtum. Niye? Hansı da elədi? Sen. Mən neyle elədim? Bomba attı kimse. Mən atmadım heç nə. Baş bura gel, burada bulduğum print var. Harada ala. Sənə göstərdim daha bayağı. Haradasan sən? Baba gör oradadır. Baba birinci bura geçsən. Sonra da bura geçsən. Ay bile. Ay bile ben de düştüm orada. Ha, belki aşağıdakı yetimlere kömək eləyək. Ben all in one'ı axtarıram. All in one'ın yerini bilirəm. Gedək, nöqtə qoymuşam da ora. Ha, yaxşı. Gən getdik. Gözdə mən Winchester'ımı götürüm, düşüm aşağı. Ya da yapıram oy. Ay bilə, aha, yox, hiç olmadı. Həyəcanlandım. Gəlin arxamıza, gəlin. Bilət, harran ağrıyır. Bir siqnal gəldi ki, bəs gəlin bu zəf falan. Pox yer gəl. Gəlin. Millət arxamca. Bir dəqiqə bunu kəbərdim. Al onun başını bırax. Bu arada bura gələ bilərsiniz, burada maşın açıram. Kimsə bəxtinə bəlkə maraqlı bir şey çıxdı. Gəlirəm. Ay bile az tapdım. Bunun zombisi sən. Mən bura 3 dəfəyə çıxdım. Sən bura necə çıxdın amına qoyum? Necə qoydun mənə? Necə öldürdün mənə? Tüş sənin ağzını. Sevin. Gəl sonra sevərsən. Gəl diril gəl. Gəlirəm. Ala tut. Kimi? Ala Raisin əskərlərini burada xırda kalablıq doğramışam. Mən gəl götürərsən. Ay yazıq, kim sözünü açıb? Hansı zombi qeyrətə gəlib özünü açıb? Zombi yox, adam açıb ki zombi olmasın. Bəlkə zombi də mantıq. Hə, zombi açıb. Bəli. Bir dəqiqə, ölənlərə zombi demir, deyib lan. Ölən hər kəs zombi deyil. Zombi olan hər kəs də ölü deyil. Yox, zombi olmamışdan qabaq asıbdı. Ya zombi olub da. Yox da, öləndə yüzə zombi olmur, söhbət odur. Nə olur da? Ölü. Diri gəlir zombi olasan.
You are found a new quarantine zone. Harada o quarantine zone. Ben taptım. Gelin. Beni görmüyorum. Keçen bölüm burada, keçen bölümlerden birinde burada biz meteri taktarırdık. Aptana, all in one blueprint. Haradadır. All in one adam. Nescafe zaptı şey o. Üçü birində. Nescafe blueprint bled. Elektrisi ilə toksik. Duct tape'im yoxdur düzeltmeye. Hayda oraya gələsiydim hemen de. Brad, Angel Sword'un blueprint'i lazımdır mənə. Yaxşı gedən Rice'ı həll eləyik. Ay şükür. Bir dakika Rice'ın bir qolunu qanadını kəsməmişdik. Hala sonuncudur. Kendim sen neler neler edir o. Gettik. Gettik. Prost onun için geri zade gedi. Adı neydi? Slamsa. Yok buradadır. Yok slampadır. Ha. Ala Angel Sword'u götürəmirsə dayanaraq. Aslında şey septem adı neydi? Raisi öldürmek için ya son bir sen kesmek için. Silaha ihtiyac yoktu. Mən də bilirəm, yoxdur. Process deyirəm. Rice'dan sonraki hayat için. Rice'dan sonraki hayatda yenə də ala bilərik də. Side mission'da keçəndə. Yaxşı. Oy balina, mənə nə qədər video gəlibmiş. Mən heç birisini görmüyorum. Bu iş, Rice'ın askerleri. Zombi ilə qarışıq bir yerdə. Ala, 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 adamı elə, də, elə xırda xırda doğramışam ki adamı. Şey eləmirəm, lootlayamıram üstündən. Misiyə girəmirəm, misiyə girəmirəm, misiyə. Mission, mission impossible, mission. Mən də bir şey açmışam. Divardan qalıram, sonra nə? Üzr istəyirəm, üzr istəyirəm. Ala səhv düşdüm, ala səhv düşdüm. Kullanır. Ona kim girdi? Mən əlimdə idi. Of. Kim idi o? Lan B, B. Nə B? Nə B? C. B-ni basım. Basım yoxsa bas? Səncə sənin ekranına B gəlib. Yox. Onda elə ki, mənim ekranıma gəlsin. Yaxşı. Elə burada it var, saç əlim sapayı zaman. Yodur ki, mən... Babaş, B ancaq... B ancaq şey deyəndim. Harası girəndə zatda lazım olur. Ay, yaşa. Mən də deyirəm ki, harası girin de yəni. Məntiqlidir, hə? Aa, bir dəqiqə, onda şey gedi. Bu... Qoşa qüllələr var ya. Drop açdım burada. Qoşa qüllələrə gedək. Patladaq oranı. Nice. Amma şeydir. Bir gedək nə fərqi yoxdur. Nə olur gedək. Sadəcə mən də bu dəqiqə qoşa qüllələrə yaxın bir yerdəyim. Yani. Ya burada suyun altında drop var. Harda? Drop'a bax ulan. Altın bot. Bot kasıyor altında. Ne tamamına kilisədi. Eftem sen nerede açtın tarafı? Allah uca yardımdan çıxdı. Ben drop'u açıram, gedirəm prost. Şey eləmirəm. Sizə deyirəm ki burada drop var. Mazinlə çox oynamıram. Ha. Ha, dark machete tapdım. Ne inirəm dark machete'ni? Çatdım mən əslində. Ay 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 uşaqlar kəmək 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 kəmək. Tapancalıdırlar, tapanca tapanca. Tapancalı zombilər. Ay öldüm. Zombi deyildi ha. Adamdır da lan tapanca. Sən də mənim kimi təkrar düşmüsən. Valla mən tam fərqliyə demək. Siz yaxınsız bir-birinizə, mən uzaq.
Yaxınıq. He, girib şey deyəcəm, Winchester deyəcəm. Öldüm. Ölmədim. He, indi öldüm. Gəl xilas eləyin məni. Hə, ölün, çatmayacağım sizə. Haradasınız? Seftem, gəl. Hala uzaqdasınız, sizə çatmayacağım. Mən dirilirəm, gözlədən. Gəl. Mən dirilirəm. 19, 17, 16, 15, tez gəl. Tez. 10, 9, 8. Çatmadım, Murad. Öl, çatmadım. Xain. Vətən xaini. Nə adam sizə? Çatanmadım da Murad. Babaş adam deyil, babaş hayo heyvandır. Babaş ölmüşdü. Ölüm ayağındaydı. Bildi ki gələn deyilsən özünü öldürtdürdü. Ölmürdü, öldürtdürdü. Mən gedib çatacağım, siz də peynim. Bu oyunda indiyənə kimi yağış tağ olmuşdu. Hə? Məndə olub, mən oynayanda. Yağışlı hava. Məndə də olmayıb, ha, görməmişdim. Yadıma gəlmir yadım azından. Ha, belə qəşək də, romantik xoşum gəldi. Hindistan filmi bile. Min miyerti buyurtiri bakina kila, palevete mukiya kya kya kila. Olub ha, olub, yağışlı hava olub. Akşam vaxtı yağışlı hava, arxamızda şeyler düşürdü. Vəhşi. Ha, mən sən qoydum, qaçdım. Ay, sağ ol, yağışlı havada sən mənə qoydun, qaçdın. Orasını deyə dedim ki, sağ olacağım, qoymadım deyim. Valla karantin zonası tapdım, nəyə görə, niyə inirəm? Baş verirəm. Sonra gəlib keçərik, başlamaq. Min miyəti burdiri bakina kələ, balividi mükiya kəya kəya kələ. İkinci səsini yalanlan bilirəm, yəni dəqiq bilmirəm sözlərini, ona görə bu kibi kək eləyəm. Valla mən şey bilmək istəyirəm, fuck the police. Maq olsaydı bir dəqiq oxuyardı axıra kimsən onu. Öl, öl, öl. Söz, çatdım mən. Şurtuqlar ya. Ölüb-ölmədiyinizi yoxlaya bilərik. Şala, bu arada hamınızı offline attı. Bunda sadə bir səbəbi var. Çünki tək keçirməli bir sədəm. Bir dəqiqə, indi heç birimiz yoxuq yəni. Yox, prosta hamımız tək keçəcəyik hamımız. Təzdən birləşəcəyik. Necə? Niyə? Necədən qalxırsınız? Mənə kömək edin, bilmirəm mən. Mən sizə güvənmişdim, bilər bunu şey üçün. Abi bu çok şeymiş ya da biraz. Zaten. Gözde spoiler verme. Vermirəm. Ver, zaten de. Oh shit, what the hell? I knew you could not resist. Open. Allah öz adamları zombiye dönüb. Grappling hook istifadə eləmək olmur. Aa, hamısı pux olub ki. Və dediğin kimi, Vulkan da istifadə eləmək olmur. Valla, vozluqdular ki bunlar. Öldürəklər, ben öldürmək istəmirəm axı. Mən öldürdüm, getdi. Bu öpbansını, özəyi çoxdasınlar. Ölmür, nə vurdur? Ay, bilə daş attı başıma. Haa. Haa, run away deyir. Qaçmalıymışıq. Valla, burada zibil yeşikləri vardı, onun içində tullanmadım, daşın üstündə tullandım. Dalı var, ya. Flash'in filmi var, ya. Deyir, run verir, run. Onun kim bu da? Run create. Run, motherfucker. Qıdırdılar. Bəli. Güzel, ne kadar şey. Turban içine mi girdim? Düz girmeliydim. Valla etlerin içine düştüm. Hadi karıştırdım, karıştırdım. Valla balaca uşaq var imiş burada. Yanından düz keçtim ben de.
Oy bir angırdı. Ben ha. Öldürüyor mu yoksa yok? Eti burada arkaya bakmadan kaçın. Sadece kaçın. Arkaya bakan Muhammed de geçtim ki öldüm. Ne cümleyim o. Aa yok uşağı öldürmeye lazım yemek. Şerefsiz başlayın kimi koydum uşağı. Arkaya bakan şerefsizdi. Aaaa bildim hansı zombilerdi. Burad mən flayerlarım var, flayer ata ata gedirəm. Hayda. Düştüm. Ne bilmiyim ala. Püh. Bir popla çıkanladım ala. Aaa öldüm ala. Səhv yerə düştüm. Bir dəfə öldüm ala. Hamısında uşaqdan başlayacaq indi. Ha. Hamısında. Axıra qədər, keçənə qədər. O bu ne cümləydi? Ben bu uşağı niye öldürmedim ki, ne bilmiyorum ben. Babaş, flare düzelt özün için çoklu çoklu. Flare neyim lazım değil mi? Ben flare atıram, benim arkamda düşmüyorlar şeyler. Önce görürüm qavaqda başını çıxardır turbadan. Atıram qavağına al. Ben hepsi vezeme almıram, axıydı kaçıram bunlar da arkamda bakırlar. Anca yaxşı oluyor. Aslında flare ihtiyaç çıxdı bu oyunda. Hala arenaya geldik, çıxdıq. Hayır, çatırız ya, şərəfsizlər. Çıxmadım, kaçmağa imkan verdi amıq. Saat turbalardan sonra çok kaçmışsınız. Aa, niye tutulamadı bu saat turbanın üstüne, mol? Bax, bayaq mən də orada öldüm. Demek istedim ki, ehtiyatlı ol. Şərəfsiz olası uşaq. Raysa bax, danışır özün. Gəl amıq, gözdə sənin yanına çatıram mən. Ha bu arada birini öldürün uşaqlar. Sonra şey deyin. Adı neydi? Kamuflaj olun görmürler sizi. Axıra kimi? Axıra kadar yok da müəyyən bir yere kadar görmürler. Sonra kamuflajın itir axı. Ben bir çok sakın yok deyil. Kaçıram ben. Nasıl əlavə əziyyət dur? Murat niye indirəm? Mən hamısını kasıb doğrayacağım. Silah, bu boyda silah yığmışam, başa düşsə 1500 vuran hələsi. 1500 nə 2000. Amma başa düşmürəm, Rais orada nə almaq istəyir? Kimsə grob tutub orada. Ala bu turbanın mən turbanın, bu turbanın gəlmiş geçmiş. Keçməmiş. Keçəcək. Keçməyəcək hər birinin uşağında. Qabağıza çıxan kombinində. Qabağıza çıxan zorla yenirsiniz. Sınav dolar abi. Mən slide atıram yıxılır yerə. Slime atsan yıxılır yerə. Padnoşka girəm, padnoşka. Yaxşı oldu sənə. Safır. Bitch. Aa özdə eyni yeri, eyni yer. Ancaq sarı turba. Brat, qalxıb mən yeməyəsiniz siz. Ah, Kerim. Ah, Rais şey elədi. Betray elədi sizi. Aa, necə də gözlənilməz. Mag demiş. Rais öyle şey eləməz. Kanka, yo, ay bilə. Rais kim idi? Ala yadından çıxıb getəmiş. You are dead nədir ala? Yuxarı çıxdım partladı. You are dead nədir? Ölüsünüz. Ölüsünüz. Brat, mən yuxarı çıxanda niyə part deyirəm? Ay bu niyə ölür? Bu niyə ölür? Bu necə keçirsiniz? Saat turbada dayanıram, düşür. Oplanıram, düşür. Qaçıram, düşür. Hayda mal. Bu niye böyle edir ha? Yox. Crane'le. Təzə şey açmışam. Demirik divarda nəsə eləyə bilir. Bilənmədi. Burad bilsən nə qədər məhsəb olmuşam ona. Oğlum. O? Demek
Ali Septem şeylə adı neydi bu? Hala yo bildim. Qabaqdakı şeyə tullansan. Hə, bax siz daha arxadan yaranmırsınız da, hə, uşağın yanına. Of. Yox, day. Bu peşəyə tullandım, yes. Qalx. Bayraq. Hə, qaç. Heç bir ya, baxsam gələcək. Hə. Basmaq gəlməz ax. İçinə gir, bas, qalxasın yuxarı. Hə. Mən cəlində də yanıb basırdım. Dahidir da bu işlər, nə deyəsən? Ağzında babaş deyirsən. Babaş sözünün bəli, hərfi mənası dahilimdir. Haydi, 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 yıxın. Zimbabwe deyincə. Sən də yeki yıxdı. Yox, mənə bir deyək, hələ ki heç nə yıxmadı. Oho, bu neydi ala? Ayda, bu qəfəsin içində necə döyüşmək istəyirəm. Aa, ay sənin partiyan gəldi üstümə. Gördünüz mü dilər? Səbir söyüş öyüdü. Belə. Allah sonuncu yolu nədə qarışıq eləyiblər hə? Çox qarışıq deyə. Allah təsərrüfən oyun ərzində keçdiyimiz, qarışdığımız bütün. Haydi. Yuxarıdan hara getdiniz? Ola buralar zombi qaynayır, o başdı. Allah çöldə yekənə həng var, o da məni gözləyir orada, blə. Ən pisi də odur ki, Grappling Hook istifadə eləmək olmur. Allah Grappling Hook bir yanıya amıq, birdən yolu tapamısan düzgün. Pəkənlə nə qədər qalxmalıyam mən belə pis çıxmasın. Oyda partlayan gəldi, vurdum partlayanı, ağzım içində partladı. Mən də indi öldüm elə. Pəkənlə ara qədər qalxırıq. Oyda partladı buralar. O tarafa getməməlisən, brad, səhv yerə getsən. Mən 4 dəfə partladım, sonra başa düşdüm ki, ora deyilmiş. Aa, Kərim. Nə deyil Kərim? Ölür, rəhmətə gedir. Son sözlərini deyir. Reis betrayed us. Reis kim idi, qolsuz, hə? Ala, raket nədir, ala? Demək, sən Hə, nə deyir? Deyir, partlayacaq buralar. Yo, partlamadı. Ya patta patı. Allah ha, burdan tullanmaq lazımmış. Dın tırın tın. Dın tın. Dipsi. La la. Bo. Teletubbies. Teletubbies. Tinky winky tinky Dipsy Dipsy La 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 Bu Teletubbies Teletubbies Bliaaa Nə oldu? Ayaqlarımın altında görmədim yeri yoxuymuş getməyə Mən də heyvan kimi qaçıram Teletubbies Teletubbies Aa yox Allah, yıxıldığını burdan hiss elədim, başa düşsən otaqda da özündən yıxıldın. Allah, Allah, sənin... Allah, nə səxlir o? Hə, burdan aşağı düşməyə gir, yoxmuş, hələ ki. Haradasan səhvdə? Ala nə meşşəyin götündə haradasa bir yerdə. Ala, yəcə çatmışam tap topa. Adama deyirlər ki, şeyin götündə nə işim var? Yət, mən bir yerdəyəm, zombilərə mənim ətrafımı basıb, niyə yəcəm mən burdan? Burası get, alma. Bir yerini alma, alsan çünki... Məsuliyyətə cəlbə olmasın. Bilərsən ki, bunu özüm keçəndə bir dəfə də ölməmişdim. İndi başım bizə qalır. Ala, bax!
Get Prost öldür sırası. Kimi neye harda necə? Ha buradan ölmüş. Valla bir tane ot bandı da burada. Havaş edin. Fabratski. Valla hukum var da o atsın hukla götür ve salam. Huk atmak ol burada. Aa! Allah öldüm! Allah Allah bir anlık bir anlık klavyatura baktım bir canlık onda da yok spoiler eləmiyim neyse necə qalxırsınız şeyə dəmirlərə anı basmadın hə sən Allah əlim klavyatura baxırdım disk ha machete Allah elimizi zadı kəsərsən mən feylərəm ama sonra səni o boyda slap blueprinti tapmışam. Bir əli yox deyə bir əlinə bundan. Allah öldüm ə. Çıtadan mən yemeyin. Oxuyam ki sizdən yemeyin. Sən o macetini əlindən alıb bir samarana soxacağım sən gözlə. Öldüm. Düştüm. Mal. Alay, bled, gözüm çıxdı. Ala, yox, 3 tane barmağı koymuşam bura. Çaşıram, səhv basa. Ay, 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 öldüm. Of, nəhayət də bir tane koyduk. Da bir durun. Aman Allah'ım. Mən hələ bu evi çıxmağa çalışıram. Mən zombi evi. Davay. Əlindən al. Ay sağ ol. Demişdim orana soxacağım maçetin. Yağ kimi girdi. Ürəyimə yağ kimi yayıldı. Bax indi mən kreynin yerində olsaydım. Çıxardardım onu. Tikə tikə doğrayardım. Xırda xırda. Evet. Tahir'i öldürdüğün kim ha? Davay. Kaşşay. Ne oldu? Knopkadan yeri çıxır yadımdan. Reis, beni böyle bırakma. Sübut elə kişi sən bled deyir. Başlıq axı. Süleyman deyil. Dead deyil də iş arasında ki öldürmürük. Ay bled. Kaset ala kaset ala. Of, Crane'e üçün nifrət edirəm. Neçənci zəfədə? Öldürmür vaxtında adamı. Kəhrəmanlar öldürmür. Kəhrəmanlar öldürmür deyib də bilet bütün şəhərin zombilərini məhv edən adamlar arı. Şizofren Crane. Burad, hocam zombiləri öldürmək günah mı? Sonra. Deyir ki, mən Minecraft'da deyir zombiləri öldürmək günahdır. Ala, yazda başqası deyir ki, deyir, ala öldüm, ala bağışda, ayda, əlimi çəkdim klaviaturda. Deyir öldüm, ha? Ala, yox, deyir ki, hocam, mən bir iyanə yapsam dollarla. Dollar kursu qalxarsa deyir sababım artır mı? Niye? Ha başa düşdüm. Allah sonra biri var deyir şeydi. Deyir hocam filtre verməyə deyir gücüm çatmıyordu. Filtre alıp verdim. Sevap sayılır.
Ne teri? Bir fitre vermeye, bizim fitre şey değil abi. Bildim. Sadaka. Fitre vermeye, sadaka. Bir fitre vermeye gücüm çatmırdı. Adı yakındı diyene filtre alıp verdim. Ne illet ki? Tamam sayılır bunu. Neyse best. Ay yok hack o. Nihat o zaman verildi ki böyle günler diyor ona. Onu ne bileyim. Bana şu oyunu böyle. Şey yazdım galiba. Savaş oyna oyna. Oyna. Bilmiyorum bro, pardon siz ki. Kulak as reis ne diyor? Aha. It's here, in the city, somewhere. And as long as it is, you won't try to pull any ministry style bullshit. Pardon biz ne var reis lan çocuk? Aa kramp düştü. Aa hala tempolar kabartıldı başta var. Allah kranta bazuk at diye. Kranta bazuk at. Ha prosta teles o sarı kubiklerden kalk binanın yukarısına. Vay amına için. Yeah, Rock, I hear you. What's going on? The analysis just finished on the tissue samples. Ayda, Septem. Binada tüşü aşağı baxaq görün meyidi aşağıda da onun. Baxmaq lazımdır. Valla Dr. Camden var idi orada, onu aparıp kaset ona verməliyik. Toy kasetidir. Aaa, mal kimi harada düşdüm ola. Onlar əvvəldən başladım. Yes, yaşadım. Bitirdi oyunu.